الله أكبر الله أكبر. Ağıllı adamlar onlara ayrılan ömrü hədəfsiz yaşamırlar, məqsədsiz yaşamırlar. Ağıllı insanlar nəinki məqsədsiz yaşamır, bircə işi belə, bir işi belə məqsədsiz görmürlər. Bir insanın ağılının mizanı, ağılının ölçüsü işlərinin məqsədə hansısa bir məqsəd üçün görülməsindən asılıdır. Nə qədər insan hər hansı bir işini məqsədsiz görürsə, bir o qədər ağılı zəifdir insanın. Ağılının gücü işini müəyyən bir məqsəd üçün görməsindədir. Loğman həkimdir. Allah bildiyiniz kimi Quranda onu hikmət sahibi olaraq təqdim edir. Deyir, biz ona hikmət verdik və kimə hikmət verildisə, ona böyük bir xeyir verildi. Quranda da onun adına sura nazil olub. Oğluna nəsihət eləyir. Deyir, oğlum, bircə addım belə hədəfsiz atma həyatda. Bir addım belə məqsədsiz atma. Bu, Loğmanın oğluna dediyi hikmətlərdəndir. Yaradılış hədəfi tap, niyə yaranmısan? Və hər işi o hədəfə bağlı yəni. Bircə addım, bircə nəfəs belə alma o məqsəddən ayrı. Pərakəndə hədəflər, bir-biri ilə əlaqəsiz məqsədlər insan ruhunu zəiflədir. Məsələn, yemək yiyirəm doymaq üçün, yatıram dincəlmək üçün, işə gedirəm pul qazanmaq üçün. Görürsünüz, nə qədər məqsəd sayıldı. Bu məqsədlərin hamısı bir yerə bağlanmasa, bir hədəfə bağlanmasa, insanın ruhunun enerjisi 100 yerə səpələnir və zəifləyir ruh. Ruh onda gücdə olur ki, bütün gücünü bir hədəfə yönəltsin, bir məqsədə yönəltsin. Ruhun quruluşu belədir ki, onu parçalamaq olmaz, 100 yerə bölmək olmaz. O vahid bir hədəfə bağlanmalıdır, tohidin də mahiyyəti budur. La ilahə illallahın irfanı anlamı budur, irfanı mənası budur ki, qəlb bir nöqtəyə bağlansın, qəlb vəhdətini itirməsin, qəlb çoxluğa meyil etməsin, Allah təkdir, qəlbdə o təkə bağlansın, addımlar da hamısı o bir məqsədə bağlansın. Əgər insan belə yaşamırsa, onda bizim kimi yaşayır ki, həyatımız pərakəndə, belə deyək, ruhumuz zəif olur, aramlığımız olmur, narahat oluruq. Çünki ruhun, belə deyək də, qayda qanununa ziddir. Düzgün təyinatı üzrə istifadə eləmirik. Məsələn, bir adam soyuducunu paltar yumaq üçün ondan istifadə edə bilməz. Ruh da belədir. Ruh yaranıb ki, bütövlükdə Allaha bağlansın. Əgər o başqa-başqa yerə bağlanırsa, biz onu xarab eləyirik, yəni düzgün istifadə eləmirik, tədricən gücdən düşür, xarab olur və yaşaya bilmirik normal. Həyatımızı lazım olan səviyyədə yaşaya bilmirik. Həyatımız üçün bir hədəf seçməliyik. Özdəki kiminsə sözü ilə yox. Bilirsiniz, bəzi məsələlər var ki, onu öyrənmək yox, o nəticəyə gəlmək lazımdır. Bunu yadda saxlayın. Bir var, sənə öyrədirlər. Bəzi məsələlər var, adama öyrədərlər. Məsələn, namaz 4 rükətdir, zöhr namazı belə qılınır, elə qılınır. Namazda, tutaq ki, rükətlərin sayında şəkk elədin, bu əməli etməlisən, oruc filan əməllərlə batıl olur. Bunları adama öyrədərlər. Amma bir sıra məsələlər var ki, onları öyrətməklə əldə eləmək olmaz. Onları gərək düşünüb tapasan, təfəkkürlə bu nəticəyə gələsən və bu o məsələlərdəndir ki, insan özü gərək bu nəticəyə gəlsin, çatsın. Təfəkkürlə əldə edilən nəticə çox təsirlidir. Və ən dəyərli elm budur ki, insan özü o nəticəyə gəlib. İstəyirsiniz, öz səviyyəvizi biləsiniz, bir dənə kağız götürün, yazın, nələri özünüz başa düşmüşsünüz. Bunu mən axsaqqallara aibdir bu sözləri deyim. Yəni, mən cürətim çatmaz. Gənclərə deyirəm, cavanlara deyirəm. Mənim nəsihət eləmək səlahiyyətim yoxdur. Həmişə bunu deyirəm, bir daha da deyirəm. Sadəcə yaşca məndən az gənc olan insanlara bir tövsiyə olaraq bunu deyirəm ki, oturun qeyd edin, yazın ki, mən nələri özüm düşünüb tapmışam. Və ən qiymətli məlumatlar özün gəldiyin nəticələrdir, özün əldə elədiyin nəticələrdir.
Həyatımız üçün bir hədəf seçməliyik, o hədəfə düşüncə ilə gəlməliyik. İnsan özü düşünüb bir şey tapanda ona möhkəm bağlanır. Əmin olur ki, o düzdür. Biri deyəndə adama qane olmursa insan dəlil sübutsuz qəbul edirsə. Və yaxud da elə deyir, sonradan dəlil tapırsa, onda o nəticəyə bağlılığı zəif olur. Bir də var, möhkəmdir. Çünki özü düşünüb tapıb, dəlillərlə özü-özünü qane edib. Biz də oturub axtarmalıyıq, hədəf nədir? Kimsə sizə kömək edə bilər, amma özünüz nəticəyə gəlin ki, doğrudan da inanasız hədəfə. Hədəfə möhkəm bağlanasız. Və düşüncə ilə də mən qayıtmıram da keçmiş söhbətlərə. Bu nəticəyə gəldi ki, insanın bir hədəfi var həyatda, Allahla görüş. Yəni, neçə dəfə bundan danışdıqda neçə həftə. Təzdən istəmirəm, təkrarçılığa yol verim. Allahla görüş. Və bu, əslində, qeyri-ixtiyari hədəfdir. Yəni, necə? Yəni, hamı o görüşə tərəf gedir. Ya eyyuhəl insan, ya eyyuhəlləzinə amənu yox, iman gətirənlər yox. Ey insan, kim olursansa ol, innəkə qadixun ilə Rabbikə kədxən fə mülaqi. Sən Rəbbivə doğru yol gedirsən və onunla görüşəcəksən. Bu görüş icbaridir, məcburidir. Yəni, bu, yaradılışın qanunudur. Dünyaya gəldinsə, o görüşə tərəf gedirsən. Bu, qeyri-ixtiyaridir. Bəs ixtiyarı olan nədir? İxtiyarı hədəf nədir? Yaxşı şəkildə Allahla görüşmək. Bu artıq bizdən asılıdır. Görüş baş tutacaq onsuz da, amma necə görüşəcəyik? Necə görüşəcəyik? Bu hədəfi bizdən soruşmadan müəyyən ediblər ki, sən Allahla görüş üçün yaranmısan. İndi ki, bunu başa düşdün, özün də ixtiyarı o görüşə doğru hərəkət edirsən, bunun nəticəsi nə olur? Ən yaxşı şəkildə Allahla görüşürsən. Bu artıq sənin ixtiyarındadır. Hansı vəziyyətdə Allahla görüşəcəksən? Ya eyyətuhən nəfsül mütməinnə, irci'i ilə Rabbiki radiyyətən mərziyyə. Dön Rəbbivə tərəf, sən ondan razısan, o da səndən. Bu artıq insanın öz ixtiyarındadır. Riza halında, qarşılıqlı razılıq halında Allaha qovuşmaq, bu əslində ixtiyari məsələdir. Bu, artıq insanın könüllü seçimidir. Yalnız bu hədəf adamı həyəcana gətirə bilir. Yadınızda da dedim, elə hədəf seçin ki, sizi həyəcana gətirsin. Sönük hədəflər seçməyin ki, əldə eləyən kimi həvəsdən düşəsən. Layiqsiz, nalayiq hədəflərdir bunlar. Elə hədəflər seçin ki, ona şeir yaza biləsiniz, məsələn, qəzəl yaza biləsiniz, sizi həyəcana gətirsin. Yoxsa pula bir adam otursun, şeir yazsın, vəzif eləsin. Nəhayət məqsəd, məsələn, pul qazanmaqdır. Ya nəhayət məqsəd diplom almaqdır. Otur diplomu vəzif eləyən bir dənə qəzəl yaz görüm, yaza bilirsən. Səni həyəcana gətirən bir hədəf deyil. Diplom alı, o kiçik hədəfdir. Amma apar onu bağla ali hədəfə, ali məqsədə. Ali məqsəd də həmin o yaradılışın məqsədidir. Allahla görüşdür. Allahla görüş üçün lazım olan şərtlər var. Allahın bəyəndiyi işlər var. Elm oxumaq Allahın bəyəndiyi işdir. Sən o niyyət oxu ki, sənin xoşun gəlir elmli adamlardan, diplom da onsuz da gələcəkdir. Diploma mane olmur ki bu. Sən o məqsədlə işlə ki, Allahın işləyən adamlardan xoşu gəlir. Pul da onsuz da ya gələcək, ya gəlməyəcək. Bunun nəticəyə hər hansı təsir olmur. Amma məqsəd nədir? Sənin də səviyyəvi o göstərir. Səviyyəvi o göstərir. Elə hədəf seçin həyatda ki, sizi həyəcana gətirə bilsin, həyatınıza hərarət verə bilsin və bütün işlərinizi o hədəfə yönəldə biləsiniz. Elə ki, həyatda hədəf seçdin, başlayırsan bütün işlərini o hədəfə bağlamağa, o niyyətlə görürsən. Bəzən də nəsə iş görmürsən, sadəcə niyyət edirsən bəzi işləri, elə niyyət özü də çox dəyərlidir, çox qiymətlidir. Hətta biz niyyət edirik, əməl eləmək qismət olmasa belə təsirsiz olmur. Niyyət bu qədər önəmlidir. Şam namazı qılıram vacib qurbətən illallah. Bu namazın niyyəti deyil. Dinən yaşayıram vacib qurbətən illallah. Yaşayıram. Həyatın məqsədi qurbətən illallah olmasa, bir saniyəsini, nəyə saniyəsinin insan ziyan edib. Gör, biz nə qədər saniyələr itirmişik. Ruh da fəryad edir ki, mən bunu istəyirəm, mən bunun üçün yaranmışam. Sən enerji başqa yerlərə sərf edirsən, ömür keçdikcə ruh zəifləyir, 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 sonra bax, belə vəziyyətə düşür ki, mən düşmüşəm indi. Siz artıq çıxış yolda tapmaq get-gedə çətinləşir. Bu niyyət həyatı eşq dastanına çevirir. Yaşayıram Allah üçün, Allaha yaxınlaşmaq üçün.
Ən yorucu işlər məna kəsb eləməyə başlayır. Ən mənasız görünən işlər, təkrar görünən işlər, hər gün bir addım səni hədəfə yaxınlaşdırır deyə ən əyləncəli bir işə çevrilir. Səhər yuxudan durmağın bir ləzzətdir, namaz qılmağın bir ləzzətdir, yemək yeməyin bir ləzzətdir, evdən çıxıb işə getməyin bir ləzzətdir, yolda birinə salam verməyin, ünsi. Hamısı ki, o hədəfə bağlandı, hər gün təkrar da olsa bir addım səni hədəfə yaxınlaşdırır, keyfə çevrilir. Səni dünən yoran əməllər, səni narahat eləyən əməllər ki, nə qədər olar eyni şey, artıq eyni şey olmur, hər dəfə təzə bir pərdəni çəkir sənin gözündən və hədəfə yaxınlaşdırır. Və bizi Allaha aşiq edən amil niyyətdir. Bizi Allaha sevdirən amil. Həyata bərəkət verən, nur gətirən amildir.